Realdasız, biz hazırda Bakı Ağır Cinayetler Məhkəməsinin qarşısındayıq. Bugün Azərbaycan ərazisində terror təxribat törədən erməni silahlı dəstəsinin 14 üzünün məhkəməsi davam etdiriləcək. Qeyd edim ki, məhkəməyə sədirliyi Bakı Ağır Cinayetler Məhkəməsində hakim Əfqan Hacıyev edəcək. Və Əfqan Hacıyevin sədirliyə keçirilən prosesdə itham aktının elan edilməsi gözlənilir bugün. Və birazdan artıq məhkəmə prosesi də başlayacaq. Daha ətraflı məlumatları da məhkəmə prosesi davam etdiyi müddətə diqqətinizə çatdıracaq. Bir məsələni qeyd etmək istəyirəm ki, rəsmi məlumat əsasən Ermənistan silahlı Ermənistan Respublikasının vətəndaşlarından ibarət bir qrup şəxs qanunsuz şəkildə odlu silah, onun komponent hissələrini, döyüş sursatı, partlayıcı maddə və qurğular əldə edərək qanunvericidə nəzərdə tutulmayan silahlı birləşmələr yaratmışlar. Həmin silahlı dəstənin 14 nəfər üzvü barəsində cinayət işinin istintaqından yekunlaşdıraraq təsdiq edilmiş ittiham aktı ilə birlikdə baxılması üçün məhkəməyə göndərilməsi barədə ictimaiyyətə daha əvvəldə məlumat verilib. Elə biz də Azərbaycan ərazisində terror təxribat törədən erməni silahlı dəstəsinin 14 üzvünün məhkəməsindən daha ətraflı məlumatları diqqətinizə çatdıracaq. Odur ki, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.